2011'də çıxan qərarın mənə aidiyyatı yoxdur. Ancaq bu rezidentə 11 ildir hər ay bir dəfə müraciət edirəm. Deməli, oradan onlar da yönləndirir neft şirkətinə elə... Kanalımıza müraciət edən Xətai rayon sakini Ağaxəlil Yunusov bildirir ki, o 1992-ci ildən Azər Neftiyyat Zavodunda işlədiyini və 2004-cü ildən isə ev növbəsinə yazıldığını deyir. Daha sonra ona qanunvericilikdə dəyişiklik edildiyi bildirilib. Şikayətçi deyir ki, o artıq 11 ildir ki, bununla bağlı ölkə başçısına məktublarla müraciət etdiyini, lakin indiyənədək heç bir nəticəsinin olmadığını deyir. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək, ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. 1992-ci ildən Azər Neftiyyat Zavodunda işə başlamışam. 2004-cü ildə ev növbəsinə dayanmışam. Ev növbəsi ilə bir müddətdən sonra maraqlananda mənə belə cavab verdilər ki, 2011-ci ildən ev növbəsi kooperativ üsulu ilədir. Xahiş edirəm bunu, mən bunu hüquqşünas olmasam da dəqiq bilirəm ki, bu 2011-də çıxan qərarın mənə aidiyyatı yoxdur. Ancaq deməli prezidentə 11 ildir hər ay bir dəfə müraciət edirəm. Deməli oradan onlar da yönləndirir neft şirkətinə elə deyirlər 2011-də qərar çıxıb kooperativ üsulu ilə. Xahiş edirəm bunun hüququ sahədə araşdırıb mənə köməklik edəsiniz ki, bu qərarın mənə aidiyyatı var və yaxud yoxdur. Varsa əyəm, mən pensioner adamım, nə maaşım var, nə baydan pul vermirlər. Mən necə etməliyəm? Xahiş edirəm bu barədə kömək edəsiniz və efirə verin ki, bəlkə prezidentimiz təsadüfən bu sözü söhbəti eşitdi.